Sumqayıt Dövlət Universitetinin nəzdində fəaliyyət göstərən texniki kollec sənaye sahəsində çalışan mütəxəssislər hazırlamaqla bu sahədə aparıcı mövqeylərə malik olan təhsil müəssisələrindən biridir. Təhsil müəssisəsinin 60 illik yubileyi münasibətilə Sumqayıt Şəhər İcra Hakimiyyətinin başçısı Zakir Fərəcov kollecdə olub. Şəhər rəhbəri əvvəlcə kollecin maddi texnika bazası ilə tanış olub, sinif otaqlarını gəzərək tədrisin keyfiyyəti ilə maraqlanıb. Kollecin müəllim tələbə kollektivi ilə görüşən şəhər rəhbəri onları maraqlandıran sualları cavablandırıb, tövsiyələrini verib. Məlumat verilib ki, kollec 1959-cu ildən fəaliyyət göstərən Sumqayıt Texnologiya Texnikumunun bazasında yaradılıb. 2016-cı ildə Sumqayıt Dövlət Texniki Kolleci Sumqayıt Dövlət Universitetinin nəzdinə verilib. Kompleks təhsil müəssisəsi olan kollecin 35 auditoriya və fən tədris kabineti, müəllimlər otağı və inzibati otaqların yerləşdiyi 2 və 3 mərtəbəli 2 tədris binası var. Akt zalında davam etdirilən tədbirdə açılış nitqi ilə çıxış edən kollecin direktoru Mətanət Pirquliyeva qeyd edib ki, hazırda məhz kollec məzunları ölkədə sosial-iqtisadi inkişafın əsas aparıcı qüvvəsinə çevrilməkdədirlər. Onların mürəkkəb texnika və texnoloji sistemlərin fəaliyyətinin təmin olunması, informasiyaların toplanması və işlənməsi sahəsində rolu xüsusilə böyükdür. Belə mütəxəssislər istehsalda daha çox texnik, texnolog, mexanik, elektrik, elektronçu, proqramçı, konstruktor vəzifələrində maddi texniki təchizat və məlumatlara, texniki nəzarət xidmətlərində, qeyri-istehsal sahələrində uğurla çalışırlar. Sumqayıt Şəhər İcra Hakimiyyətinin başçısı Zakir Fərəcov çıxışında bildirib ki, Sumqayıt məktəblərindən qəbul imtahanlarında iştirak edən abituriyentlərin 77% uğurlu nəticə göstərərək tələb adını qazana bilib. Bu, ölkə üzrə ən yaxşı qəbul faizi olmaqla yanaşı, son illərində ən yüksək göstəricisidir. Zakir Fərəcov təhsil müəssisəsində kollektivlə görüşü zamanı şəhərdə aparılan geniş miqyaslı abadlıq quruculuq işlərindən, Sumqayıt təhsilinin inkişafından, son illərdə təhsil sahəsində əldə olunan nailiyyətlərdən geniş söhbət açıb. Şəhər rəhbəri bildirib ki, ölkəmizdə təhsilin müasirləşdirilməsi və problemlərinin mərhələli həlli, savadlı kadrların hazırlığı, inkişaf etmiş dövlətlərin bu sahədəki təcrübəsinin mənimsənilməsi, ümumtəhsil məktəblərində kompüter və informasiya texnologiyalarının geniş tətbiqi məsələləri dövlət başçısı İlham Əliyevin diqqət mərkəzindədir. Daha sonra Sumqayıt Şəhər İcra Hakimiyyəti tərəfindən pedaqoji fəaliyyətində fərqlənən bir qrup müəllimə fəxri fərmanlar təqdim olunub. Sumqayıt Şəhər İcra Hakimiyyəti tərəfindən texniki kollecə və kollecin direktoru Mətanət Pirquliyevaya qiymətli hədiyyələr verilir. Çıxış edən kollecin müəllim və şagird heyəti göstərilən diqqətdən razı olduqlarını, bunun üçün Prezident İlham Əliyevə minnətdarlıqlarını bildiriblər. Elvin Qudrətov, Şəmistan Fikrətli, Elbrus İsmayılov, Dünya TV.